günləri. Thank you.
Pis də var, əgər gözün doldu, yaşından hələ üzvü axmadı, Allah deyir, neynir, o damla ki gözüdə doluba, o kifayətdir ki, dərya qədəri odu söndürəm. Biz günahlarımızla odlar yandırdı axı. Söndürmək istəmişsiniz. Bir damla gözündən elə süzülməmiş söndürdü. Əgər süzüldü, zillət səndən gedər. Üstə gəl, Allah sənə cəhənnəmi haram eləyər. Üstə gəl, sənin bir dənə göz yaşıva görə Allah ümmətə rəhm eləyər. İlahi və Rəbbim, nə qədər bərəkətliymiş bu göz yaşları.